Paşinyan dediler ki grup kolunda 4000 dolarlık saat var. Bu biyabırçılık 4000 dolarlık saat. Arvadın da 150 dolarlık dokusunu görmüşler ki gör ne boyda kudurum bu. 150 dolar doku vurur arvadın. Ahırı pis kurtarabilir elbette. Ve mənə de elə gəlir ki, qəsdən verirlər ki, xalq üzünə dursun. Bunlar da nəyə görə birlik əmələ gəldi Gürcüstanda? Nəyə görə Ermənistanda əmələ gəldi birlik? Siz bunu gördünüz. Dünəsdən olmuş. Ermənistan, yəni mən obrazını deyirəm Dünəsdən. Paşinyan seçiləndə bütün Paşinyan 15 nəfərlə gəldi meydana. Arxasından bütün xalq gəldi. Və polis nəyə görə bunları əl qaldırmırdı? Çünki erməni erməniyə əl qaldırmaz. Gürcü gürcüyə əl qaldırmaz. Və mənim ağlıma qəribə bir fikir gəldi ki, görəsən bu Gürcüstanda, Ermənistanda polisin dəyənəkləri yoxdur. Niyə görə bunu qaldırmırlar? Axı polisin adam döyməsi adi bir hal alır. Bilmirəm siz baxdınız yoxsa yox. Niyamettin Əhmədov məhkəməsi. Mən Niyamettin Əhmədovun üzünü görməmişəm. Heç tanımıram. İlk dəfə mən adını o zaman eşitdim ki, 7-8 qadını tutdular, apardılar 80 kilometre, 90 kilometre aralda, köylü bir yabanda. İkisini bir, üçünü bir, dördünü bir bura bıraktılar. Ben bakmıştınız yoksa yok. Hemen o yeri ben yaxşı tanıyorum. Orada ben Afganistan Ərəfəsi böyle bir yeri vardı. Xüsusi Asobadil. Xüsusi şöbə. Orada bizi güya ki təyyarədən bırakırlar. Atırlar gece vaxtı. Biz 5-5, 6-6, 7-7 yeri tapmalıyıq birbirimizi. Vəhşi deyirlər. Üstümüzə cumurdular. Təsəvvür edin ki, bunları akşam üstüdür. Bunları aparıp atıblar. Hemen düzenliyə çıxıb gəliblər. Bu işgəncəni bulan ağlına hardan gəlir ki, gəl belə eləyək, bu qadınları aparaq, ataq çöylü bir yabanda. Başa düşürsünüz, bunu kimin ağlına gəlir belə bir cinayət, cinayət mi deyim, cəza növ mü deyim, bunu necə eləyirlər bunlar? Bunların ağlına hardan gəlir? Və bizimkilərin də gözünü ancaq olduğunu dəyənəklə alırlar. Dəyənəklə. Mən demişəm ki, nə deyirəm, dəyənək yüzünü oturub bu hakimiyyət, dəyənəyin zorunu oturub bu hakimiyyət. Bəli, Gürcü sakini, Tiblisin sakini, Gürcülər bilir ki, bunlara heç kim əl qaldırmaz. Polis bunları döyməz. Polis bunları vurmaz. Ermənistan da bunu bilir. Əgər analoji hadisə Gürcüstanda və ya Ermənistanda olmuş olsaydı, çoxdan parçalamışlar. Saakaşvili gördü, Saakaşvili ölkəsinə nə gətirdi? Saakaşvili ləğv elətdirdi korrupsiyanı, rüşvəti. Hələ buna görə bütün Gürcü xalqı minnətdar olmalıdır. Ona görə bu saat bütün Gürcü xalqı durub ayağa. Saakaşvilinin gəlməsini istəyirlər. Saakaşvili bilirdi ki, bu gəlsə Gürcüstana bu həbs olmasıdır. Bu çox özəl bilirdi. Ağıllı adam da Saakaşvili. Mübariz adam da Saakaşvili. Saakaşvili yaddan çıxartmaq lazım deyil ki, axılsız böyüyən uşaqdır. Özü gəlib hakimiyyətə. Özü gəlib. Bayaq dediyim kimi. Sabaların təsəvvür edin ki, qiymətləri tələk çörəyin qiyməti olub 1000 manat. Əhali yenə etiraz eləməyəcək. Dözümlü xalqıq biz. Mən ailələr tanıyıram ki, aylardır bunlar ət yemirlər. Aylardır. Kamlar xərci ödəyə bilmirlər. Bir lambışqadan istifadə edirlər. Amma soruşsanız, deyər ki, hə, buna şükür, min şükür. Hamı şükür deyir. Hansı günlə baxıb şükür deyir. Mən bir deyim, mən baxmışsınız yoxsa yox. Evində oturub, öz ölümünü gözləyir. İntihar eləməyə gücü çatmır, əli gəlmir. Ölümünü gözləyir. Amma necə deyirlər, ruhu çöküb bu adamın, düşüncə qabiliyyətini itirir, amma deyir ki, neyniyim, nə qarım, nə fərirliyim, etirazını bildirə bilmir. Etirazını bildirə bilmir, onu da qınamıram. Küçüyə çıxıb, əgər etirazını bildirsə, gərhal bunu döyəsirlər. Bilir bunu döyəsirlər, həkimə də artıq xər çıxasıdır, pul verəsidir ki, bir tərə özünü müalicə elətdirsin, yaralarını sağaltsın. O pul da yoxdur, pul da yoxdur. Həqiqətən, siz uzaqdasınız, bilmirsiniz, günbəgün, günbəgün vəziyyət ağırlaşır, günbəgün. Bilmirəm, baxmışsınız yoxsa yox. Fərman Dəmirqol bir söz demişdi. Demişdi ki, Bakı Azərbaycan çəkə bilməyəcək. Bunlara da bu lazımdır ki, Bakı Azərbaycan çəkməsin, tək Bakı qalsın. Bəli. Rayonlarda adam yoxdur. Bomboşdur rayonlar. Kişi xeylağı yoxdur. Hamı ya bura gəlir, buradan qaçıb gedirlər digər yerlərə. Çox vəziyyət çox acınacaqlı, dözmək olmur, bilirsiniz. Hətta bir məsələni deyim sizə, bəyək dedim, sözümü tam aparıb şey edə bilmədim, çatdıra bilmədim. Dediyim kimi, iqtidar da bu şeydən qorxur, xalqdan qorxur, ehtiyat eləyir. Birisi, mən sizə bir söz deyim. Mən yaşayıram bu, necə deyirlər, Səməd Vurğunun heykəlinin yanında. Bizdən bir qədər aralı konservatoriyanın önündə Üzeyir bəyin heykəli var.
Ondan da bir 30 addım aralı Heydər Əliyevin heykəli var. Təsəvvür edin ki, Heydər Əliyevin heykəlini 4 nəfər polis geyimli polis qoruyur. Ən azı 10 nəfər mülkü geyimli adam qoruyur. Ondan da başqa 3 dənə də polis maşını durur kənarda. Heykələ mümkün o yaxınlaşma. Amma təsəvvür edin ki, Üzeyir Bey qoruyan yox heykəlini. Çünki Üzeyir Bey yanına gəldi şəkil çəkdirirlər. Bilirsiniz, xalqın məhəbbətini bilir. Əgər nəyə görə qoruyursunuz bu heykəli, Heydər heykəlini? Daşdır da, nəyə görə bunu qoruyursunuz? 4 nəfər polis geyimli polis dayanaqla 10 nəfər də durub burada mülki geyimli polis. Bizim polis rejimidir burada. Ama dediğim ki, Səməd Vurğunun heykəlinin karşısına gəlib şəkil çəkdirirlər. Üzeyir Bey'in heykəlini, Üzeyir Bey diye bu. Bunun heykəlinin karşısına gəlib şəkil çəkdirirlər.